COP29-da rəqəmsallaşma günü çərçivəsində yaşıl rəqəmsal fəaliyyət üzrə yüksək səviyyəli dəyirmi masa təşkil olunub. Rəqəmsal İnkişaf və Nəqliyyat Naziri Rəşad Nəbiyev rəqəmsal texnologiyaların önəminə diqqət çəkib. Vurğulayıb ki, bu texnologiyalar xüsusilə iqlim monitoringi, erkən xəbərdarlıq sistemləri və iqlim çağırışlarına davamlılığın yaradılması kimi sahələrdə BMT-nin davamlı inkişaf üzrə 2030 gündəliyinə nail olmaq istiqamətində mühüm hərəkət verici qüvvədir. Dünya Bankının rəqəmsal transformasiya üzrə vitse-prezidenti Sang Bukim bildirib ki, qurum COP29-da sədrliyinin iqlim dəyişikliyi ilə mübarizədə rəqəmsal texnologiyaların roluna dair məlumatlılığın artırılması və yaşıl rəqəmsal fəaliyyət bəyannaməsinin qəbul edilməsinə yönəlmiş səylərini yüksək qiymətləndirir. Dünya Bankı dayanıqlı və inklüziv rəqəmsal transformasiyaya dəstək göstərməyə sadiqdir. Beynəlxalq Telekommunikasiya İttifaqının baş katibi Dorin Bogdan Martin vurğulayıb ki, yaşıl rəqəmsal fəaliyyət bəyannaməsinə tam dəstək göstərilməlidir. Sonra dayanıqlı və yaşıl dünya naminə bütün maraqlı tərəflərin iştirakı ilə yekun sənəd yaşıl rəqəmsal fəaliyyət üzrə bəyannamə qəbul olunub. Bizim üzv dövlətlər rəqəmsal transformasiya və dayanıqlılığın əl-ələ verməli olduğunu dərk ediblər. Məhz buna görə də Beynəlxalq Telekommunikasiya İttifaqı rəqəmsal transformasiyanı davamlılıqla birləşdirməyi iki strateji məqsədindən biri kimi qəbul edib. Onlar bu təşəbbüsün hərəkət verici qüvvəsidir. Texnologiya şirkətləri bərpa olunan enerjinin ən böyük alıcılarından biridir və onların bəziləri artıq tamamilə bərpa olunan enerji mənbələrinə keçib. Yalnız ötən il biz yaşıl rəqəmsal texnologiyalara investisiyalarımızı 3 dəfə artıraraq 700 milyon dollara çatdırmışıq və gələcəkdə də bu dəstəyi genişləndirməyi planlaşdırırıq. Dünya Bankı bugün burada təmsil olunan bütün ölkələri və gələcəkdə bizə qoşulacaq digər tərəfdaşları yaşıl rəqəmsal fəaliyyət bəyannaməsinin icrasında dəstəkləməyə hazırdır. Birlikdə yoxsulluqdan azad və yaşamaq üçün yararlı bir planet yarada bilərik.